Əliyağa Vahidi gözü ilə görən və onun çayçısı Əli Mirəliyev gəlir qarşılayır. La saxla la. Çata kimi dalaşır bana, ne olur? Bir daha çəpələyə çalım ha. Xeyir ola çəpələyə. Çəpələyin ömrü bir gündür. 70 ildir sənətdəyəm ha bana la. Ayı bəli bəli. Ümumiyyətlə yaşamaq başqa şeydir də, bildin yaşamaq başqa şeydir. Əyləşin, əyləşin. Kəs otur da, kəs otur da. Böyümür da, bu adam böyümür da. Özü böyüyür, başı böyümür.